Sadr tərəfdarlarının nümayiş meydanlarından geri çəkildikdən sonra İraqda etirazlar yenidən sürətlənir. Bir çox şəhərdə, xüsusən də paytaxt Bağdadda nümayişlər Sadr hərəkətinin lideri müktəda Əssadr, Mavi Papaq adlandırılan tərəfdarlarının nümayiş yerlərindən çəkilməsindən sonra geniş fürsət alıb. Minlərlə universitet tələbəsi və məktəblər Bağdad küçələrində etirazçıların qalası olan Təhrir meydanına yürüş ediblər. Bundan əlavə ölkənin cənub və mərkəzi hissələrində, xüsusən də Kərbəla, Babil, Nəcəb və Zikar şəhərlərindəki meydan və küçələr yenidən nümayiş lərin şahid olub. İraq bayraqları dalğalandırılan nümayişçilər hökuməti yaratmaq tapşırığı verilən Məhəmməd Təvfiq Əlavi və qatil adlandırdığı İraq şüayə siyasətçisi Sadır əleyhinə şüarlar səsləndiriblər. İraqlı fəal Sabah Əbdüzəhra açıqlama verib ki, Sadır tərəfdarlarının çəkilməsindən sonra Təhrir meydanında sakitlik hökm sürür. Əbdüzəhra Sadır tərəfdarlarının əvvəlcə şüo salonlarını tutmaq, sonra tədricən nümayişləri sıxışdıraraq tamamilə bitirmək niyyətində olduqlarını söyləyib. Oktyobrun 1-dən bəri hökumət əleyhinə etirazları ilk dəstəkləyən Sadır Amerika Birləşmiş Ştatların 3 yanvarda İran komandiri Qasım Süleymanın öldürülməsinə sonra münasibətindəyişməyə başlayıb. Yanvarın 24-də Sadr paytaxt Vağdadda abışın ölkədə olmasına qarşı adlı hökumət əleyhinə nümayişlərini dayandırılmasını istəyib. İraqlı nümayişçilər əksinə Sadrın münasibət dəyişliyini xəyanət kimi şərh ediblər və meydanlardan çıxmayacaqlarını bildirərək sərt reaksiya veriblər. Sadrın tərəfdarları yanvarın 5-də Necefdəki nümayişləri yatırmaq üçün etirazçılara müdaxilə ediblər. Qarşıdurma nəticəsində 7 nümayişçi ölüb, 40 nəfər yaralanıb. Necef hadisəsindən 1 gün Sonra yanvarın 6-sında Bədrə şəhərində silahlı baskın nəticəsində Sadr ilə əlaqəli Səraya, Essalam və polis qüvvələrinin komandirlərindən olan Hazra Əlfilə öldürülüb. İraqdakı Sadr hərəkətinin lideri müqtada Əssadr dünən hökumət aliqə nümayəndələri ölkənin siyasi işlərinə qarışmamağa və erkən seçkilər baş tutana qədər sakitliyi davam etdirməyə çağırıb. Sadr Muavi Papaq adlanan tərəfdarlarına nümayiş olunan meydanlardan çıxmağı və etirazçıların təhlükəsizliyini təhlükəsizlik qüvvələrinə təhvil vermələrinə əmr edib.